Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. İnsanlar hər zaman axtarışdadır. Təbii ki, bunu siz də bilirsiniz. Hər zaman insanlar təhsil, biznes, pul, para, karyera, vəzifə ən müxtəlif formalarda axtarışdadır. Amma xüsusilə son illər leksikonumuzda bir dəyər, bir ifadə daxil olub ki, açığını etiraf edək ki, onun cəmiyyətə çatdırılmasına, cəmiyyətin ona riayət etməsinə çalışmamışıq. Bu etik prinsiplərdir. Əlbəttə, bu barədə danışa biləcək, mən deyərdim ki, ölkədə bir nömrəli şəxs, Etika Akademiyasının direktoru Günel İbrahim hazırda bizim həmsöhbətimizdir və söhbətimizin gerisini onunla davam edəcəyik. Hər vaxtınız xeyir olsun Günel xanım. Öncə ondan başlayaq ki, elə etik prinsiplər siz nələri sayırsınız, nələri hesab edirsiniz ki, onları da izləyicilərimiz bir daha eşitsinlər. Çox gözəl bir deyimdən başlamaq istəyirəm. Deyir, bu dünyada ən çətin məsələ hər gün insan qalmaqdır. Və insanın aliliyi, ucalığı onun mədəni və mənəvi dəyərlərinə sadiq qalmasıdır. Bəli, bugün etik dəyərlərə sadiq qalmaq hər birimizin ən çətin vəzifələrimizdən biridir. Xaosun idarə etdiyi, xaosun bizə diktə elədiyi qaydalar sırasında özünə məxsusluğu, kimliyimizi, genetik yaddaşımızı, yəni tərbiyəmizi qoruyub saxlamaq, təbiətə qarşı, özümüzə qarşı, ətrafımıza qarşı çətinləşib. Etika Akademiyası olaraq biz 10 ildən artıqdır bu yolda insanlara xeyir və şərin, etikanın, yəni fəlsəfənin bir çox aspektdə, ailə institutlarında, iş dünyasında, şəxsi inkişafda inandırmağa çalışmağa başlamışıq. Xeyrə inanın. Çünki elə bir hal gəlib ki, hər kəs şərə inanaraq daha uğur qazanacağı, daha varlı olacağını, daha karyerada yüksələcəyinə inanmağa başlayıb. Bəlkə günümüzdə şər qüvvələr hegemon ampulasındadır. Ona görə ola bilərmi? Əlbəttə ola bilər. Fizikanı biraz bilirəm. Məktəbdə fizikanı yaxşı oxumuşam və siz də əminəm ki, bilirsiniz ki, F1 bərabərdir mənfi fikirə. Yəni, təsir həmişə əks təsiri doğurur. Nə qədər gözəl insanlar varsa, bir o qədər o gözəl insanları gözəlliyindən çəkindirməkdən ötürü mənfi qüvvələr də aktivləşir. Bu, həyatın qanunudur. Heç bir zaman bir tərəf tam qalib gələcəyinə heç yerdə yazılmayıb əslində. Bu, sadəcə ömrümüz bu mübarizədə tərəfimizi tutmaqdan keçir. Məsələn, əgər mən yaxşı polisəmsə və hər zaman cinayətkarı tutmağa çalışacağam. Yəni, o cinayətkar məni pulu ilə ala bilməz. Hər bir cinayətkarın önünə yaxşı polis çıxacaq bir gün, onu tutacaq. Hər bir yaxşı insanın da qabağına onun yaxşılığını əlindən alan mənfi bir qəhrəman çıxacaq. Bu təsirlər bir-birindən həmişə bir-birini tənzimləyəcək. Məsələn, əgər mən istəmişəmsə yaxşı adam olmağa, əmin olun ki, sizin ömrünüzün sonuna qədər yaxşı olmayan insanlarla mübarizədə keçəcək. Yaxşı insan olmaq o demək deyil ki, siz bu mübarizədən getdiniz. Bu yanlışlıq buradadır. Düşünürlər ki, mən yaxşı insan oldum, amma başıma bunlar gəldi. Bu normaldır. Siz pis insan olsanız da o hadisələr başınıza gələcək. Sadəcə, yaxşı insanlar tərəfindən linç edəcəksiniz. Məsələn, düşüncə tərzimizdə, belə deyək, doğru olmayan nüanslar var. Bəli, tərəf tutmaqdır. Biri xeyrin tərəfini tutur, biri şərin tərəfini. Amma şərin üçün də çətindir. Çünki yaxşı insanlar qabağına çıxır. Rüşvət almayan hakim çıxır, rüşvət almayan polis çıxır, yaxşı müəllim çıxır. O da onunla mübarizə aparır. Siz necə düşünürsünüz? Dediyiniz, qeyd etdiyiniz şərlə xeyir balansı bərabərdirmi? Ağırlığı hansı çəkidə, ağırlıq hansının tərəfindədir? Biz akademiya olaraq çox inanırıq ki, xeyir daha çoxdur. Zaten şər qalib gəlsəydi, bugün biz bu dünyada yaşamazdıq. Günel xanım, mən də hesab edirəm ki, mənə elə gəlir ki, bu dünyada yaxşı insanlar daha çoxdur. Var. Xeyir daha güclüdür. Doğrudur. Əgər belə olmasaydı, bu dünya mövcud ola bilməz. Mən bildiyim qədərilə uşaqlara körpəliyindən Etika Akademiyasında bir təlimlər verirsiniz. Bəli, akademiyanın əsas iki hissəsi var. İş dünyasına aiddir. Bir hissəsi də ailə institutlarına aiddir. Həm valideynlər, həm övladlar bizimlədir. Övladları bizimlə böyüdün şüarı altında 6 yaşından, 5 yaşından vərdişlər başlamalıdır. Hansı vərdişlər? Məsələn, 5 yaşına qədər ilk doğulan uşaq ilk öncə nümunələrləndir. Nəyi görür, onu da təqlid edir. Yəni, ən böyük tərbiyə çox banal da olsa özümüzdən başlayır. Uşaq görür və gördüyündə təqlid edir. Əgər uşaq gördüyünü təqlid edir və valideynin bu xoşuna gəlmirsə, bizim birinci məsələmiz odur ki, uşağı deyil, siz özünüz bizə gəlin. Dəyişməlidir. Amma övladları bizə etibar edərkən
biz uşaqlara artıq vərdişlər elmi var. Bunun indi elmi adı neurohackingdir. Yəni çöl hərəkətlərimizlə daxili dünyamıza müdaxilə etmək. Körpəlikdən gözəl vərdişləri aşılamaq həyatın bütün oyunlarında qalib gəlməyə, doğru yaşamağa kömək edir. Mən hələ görməmişəm ki, indiki hətta xaotik dünyada belə kimsə mədəniyyətsiz adamla dostluq eləmək istəməsin. Kimsə yaxşı adama güvənməsin ki, bu yaxşı adamdır, mən ona güvənmirəm. Hər zaman yaxşı insana, mədəni insana pərəstiş var. Təbii və ki. siz övladınızı belə yetişdirməklə də nə qədər ona gözəl dostluq və gözəl bir karyera artıq indidən hazırlamış olursunuz. Yəni etik prinsiplər körpəlikdən aşılansa daha nəticəli olur. Daha asan olur. Mən onu soruşmaq istəyirdim ki, madam ki uşaqlıqdan aşılanması daha doğrudur, daha nəticəli olur. Siz indi biznes sahəsində təlimlər verirsiniz. Eyni zamanda səhv etmirəmsə, dövlət orqanlarında çalışa biləcək kadrların hazırlanmasına təlimlər verirsiniz bu səpkidə. Bu baxımdan necə bəs o nəticələri əldə edə bilirsiniz? Etika elə bir fəlsəfənin qoludur ki, insanlara çox bağlı bir anlayışdır. Bugün biz bəli, bir çox dövlət qurumlarına, bir çox dövlət akademiyalarına təlimlər verməkdəyik. O demək deyil ki, orada etika və yaxud da mədəniyyət əksikliyi var. Orada yeni üsullar, beyin alimlərin gətirdiyi yeni davranış üsulların aşılanması təlimləri verilir. Məsələn, Dövlət Sərhəd Xidməti Akademiyasına təlimlərimiz olub, bir sonra Polis Akademiyasına təlimlərimiz olub. Orada çox gözəl oturmuş bir proqram və nitq mədəniyyəti, etika vərdişləri var. Onsuz da hərbi sistemdə hər zaman ən gözəl etika və etiket aşılanmışdır. Lakin beyin alimləri də durmur. İnsanların yeni davranışlarını, gələcəyə doğru yeni xaosun gətirdiyi xüsusi davranış kodlarını çözmək üçün yeni bilimlər var. Bu da etikaya aiddir. Bu biliklərin insanlara aşılanması, təlqin olunması dünyada hansı səviyyədədir? Dünya ölkələrində və Azərbaycanda gecikirikmi, yoxsa? Çox gecikmirik. Pandemiyadan öncəki insanlıq fərqli idi, pandemiyadan sonraki insanlar fərqlidir. Məsələn, insan resurslarının idarə edilməsi forumları dünyaca keçirilir və dünya forumlarının birində mənim qulaq asdığım bir bölmədə mütləq şəkildə bizə vurğuladılar ki, idarəçilərə və HR-lara heç bir müqaviləni 6 aydan çox bağlamayın. Yəni bundan sonraki stabillik anlayışı getdi, gündəlik bugünün anlayışı var və hətta iş adamlarına 1 illik müqavilələr belə çox uzun müddətli hesab edilir. Əvvəllər bir işə daxil olarkən 3 illik, 5 illik azı bağlayırdıq. Hal-hazırda 6 aylıq, maksimum 1 illik. Yəni dəyişən iqtisadiyyat, dəyişən siyasət, dəyişən anlayışlar insanları da tez-tez adaptə olunmağa, yeni şəraitlərə, şirkətlər dağılır, yenidən yaranılır, qruplaşırlar. Bunların hamısı insan psixologiyasına, insanın davranışına təsir edir. Güvənlik anlayışı ilə böyüyən bir nəsil bugün heç cür adaptə olunmayan bir insanlara çevrilə bilirik. Və buna görə də xəstəliklərimiz artır, bəzi baş ağrılar, beyin insultu, infarkt çox gənc yaşa enib, 40 yaşa, 42 yaşa enib. Bunlar hamısı təbii ki, xaosun gətirdiyi və adaptə olunmamağın nəticəsidir. O xaosun gətirdiyi negativlikdə, ümumiyyətlə o xaosda etik prinsiplərə yiyələnmək nədən sığortalayır insanları? Doğrudur. Xaosun gətirdiyi bir müsbət anlayış var. Yalnız pis deyil. Yadda saxlayın ki, xaos hər zaman liderlər yetişdirib, ixtiraçıları önə atıb. Dünyada bütün tanınmış şəxsiyyətlər, stabil, güvənli, oturmuş sistemdə özünü tapa bilməyənlər həmişə xaosda özlərini biruzə veriblər və böyük məsələlərə, layihələrə imza atıblar. Xaos hər zaman liderlərə həqiqəti ortaya çıxardır. Etika nəyi tərənnüm edir bu sahədə? Xeyir və şər məsələləri və yaxud da etiket standartları doğrudan da müharibələrin sayı azalsın. Sülh müqavilələri artsın. İnsanlarla davranış kodeksi, insanlara haqqı verilsin. Halal yeməklər, halal nemətlər, yəni insanın vicdanına məxsus olan davranış qaydaları yüksəlsin. Bunsuz xaos böyük bir qravitasiya üsulu ilə udan negativ bir şara dönər. Amma etikalı xaos liderləri, yaxşı insanları, çıxış yollarını təqdim edəcək. Etik normalar dürüstlükdür, vicdanlı olmaqdır, ədalətli olmaqdır, xeyirxah olmaqdır, yox? Doğrudur, hamısıdır. Amma siz etika akademiyası olaraq hansı təlimlər verirsiniz? Etika, biz ləyaqət, vicdan, şərəf, cəsarət. Bəzi yerdə cəsarət mərdlikdir, bəzi yerdə cəsarət axmaqlıqdır. Onu bir-birindən ayıran zəkaya
sahib olmaq lazımdır. Anlayışları qarışdırılmamasına, yenidən insanların dəyər kodeksinə oturulmasına olaraq təlimlər veririk. Demək olaraq həm mənəvi dəyərləri, həm çöl estetikanı birləşdirən təlimlər veririk. Həm daxili dünyada xeyrə inan, yaxşılığı seç beyin alimlərinin və neyrobioloqların isbatı ilə niyə bunu etməlisən gənclərə inandırmağa çalışırıq. Bir də onu da estetik vərdiş halına gətirir. Məsələn, bir qoldur. Baxın, bir xanıma biz necə öyrədə bilərik ki, belə oturma. Məsələn, belə otur. Deyəcək ki, mən belə rahatam. Amma ona deyəndə ki, sən nitq mədəniyyətini gözəlləşdirmək istəyirsən, gələcəkdə çox gözəl nitq çıxış edəcəksən, bu əllərini yaxın tutsan, səndən asılı olmayaraq ən həyəcanlı anında ağlıma gözəl sözlər gələcək. Bu sizdən asılı deyil. Ona görə estetika ilə etika həmişə bağlı olub. Biz bütün universitetlərdə etika və estetika birlikdə keçmişik. Və ikisinin harmoniyası insanı bütövlük yaradır. İnsanı inkişaf elətdirir, həm də fərdin inkişafına xidmət edir. Daxili elm çox gözəldir. Mən hamıya yaxşılıq edirəm, amma o qədər pinti yeyirəm ki, ağzımdan yemək tökülür, yağ tökülür, hər şey çox köntəy davranıram. Gözəl insanam. Amma onun yanında yemək yeyə bilməyəsiniz. Doğrudurmu? Ona görə amma o gözəl insan doğru da yemək yeyəndə olur mükəmməlliyə daha yaxın. Gələcəkdə süni intellektə qarşı insan yalnız əxlaq duracaq. Süni intellekt insanlığı deyirlər, bəzən qorxurlar ondan yeyə bilər və yaxud da başqa cür ola bilər. Mən daha müsbət baxıram. Çünki insan əxlaqını qorusa, heç bir maşın, heç bir süni intellekt ona qalib gələ bilməz. Və buna yalnız mən inanmıram. Amerikada bir çox alimlər, Yaponiyada bir çox institut rəhbərləri, İngiltərədə böyük milyonlar ayrılmış büdcəli etika institutları var. Hamısı bu sahədə işlər görür. Fəaliyyətinizdə uğurlar arzulayıram. Çox sağ olun. Mən təşəkkür edirəm. Günel İbrahim idi son zaman kəsində dinlədiyiniz fikirlərin sahibi. Salamat qalın.